Bugün elektrik mühərrikli avtomobillərin gömrük rüsumundan azad edilməsi biznes mühiti və beynəlxalq reytinglər üzrə komissiyanın hazırladığı yol xəritəsi əsasında həyata keçirilir. Bəs elektromobillərin idxal rüsumundan azad edilməsi bazara necə təsir edir? Təksə bu ilin statistikasına baxsaq, görərik ki, ölkəyə gətirilən yeni elektromobil avtomobillərin sayı kifayət qədər artıb. Məsələn, bu ilin fevral ayının 20-sinə qədər ölkəyə idxal edilən elektromobillərin sayı 195-ə çatıb. Maraqlıdır, bəs görəsən, bu avtomobillərin zərərli tərəfləri varmı? Elektromobillər ümumilikdə atmosferə buraxdığı CO2 qazı mövcud olmadığına görə bu nəqliyyat vasitələri ekoloji cəhətdən təmiz nəqliyyat vasitələri sayılır. Lakin onların akkumulyatorlarının ömrünü başa vurduqdan sonra utilizasiya məsələsi meydana çıxır. Sumqayıt Texnologiya Parkında akkumulyatorları utilizasiya edən bir şirkət artıq var. Azərbaycanda utilizasiya gedən akkumulyatorların yığılmasını, daha sonra utilizasiyasını həyata keçirməklə yanaşı, utilizasiyadan əldə edilən müəyyən xam malı da belə artıq xarici ixrac edə bilir. Yol xəritəsi ekoloji təmiz avtomobillərin idxalının və istismarının stimullaşdırılmasını ehtiva edir. İdxal rüsumundan azad olunmaların qüvvəyə minməsindən sonra ölkə ərazisinə idxal olunan elektrik mühərrikli nəqliyyat vasitələri ilə bağlı statistik rəqəmlər də onu göstərir ki, bu avtomobillərə tələbat çoxdur. Ölkə ərazisində idxal olunmuş 11 dekabr 2022-ci il tarixdən 31 dekabr 2022-ci tarixdək idxal olunmuş nəqliyyat vasitələrinin sayı 73 ədəd, 2023-cü ilin yanvar ayıca 116 ədəd, eyni zamanda istehsal ili 3 ildən çox olan elektrik mühərriki ilə işləyən nəqliyyat vasitələrinin sayı 11 dekabr 2022-ci ildən bu günə dək 2 ədəd olmuşdur. Elektrik enerjisi təchizatçısı tərəfindən enerji doldurma məntəqələrinə elektrik enerjisinin satışı qiymətlərinin tənzimlənməsi, o cümlədən gecə-gündüz tariflərinin tətbiq edilməsi məsələsi nəzərdən keçirilir. Enerji doldurma məntəqələri haqqında məlumatları interaktiv xəritə üzərində əks etdirən internet informasiya ehtiyatı da yaradılacaq. Yol xəritəsinin əsas istiqamətlərindən biri də parklama yerlərində elektrik mühərrikli nəqliyyat vasitələri üçün enerji doldurma məntəqələrinin yaradılmasıdır. Belə ki, paytaxtın bütün ərazilərində, əsasən də ərazisi bu cür geniş olan meydançalarda enerji doldurma məntəqələri tam fəaliyyət göstərəcək. 2022-ci ilin sentyabr ayına olan statistikada 34 elektrik doldurma məntəqələri var idi və bunun cəmi 10%-i bölgələrdə idi. Amma bilirsiniz ki, müxtəlif qaydalara dəyişiklik edildi və qanuna da həmçinin dəyişiklik edilir. Bizim ölkəmizə İdxal olunan elektrik doldurma avadanlıqları gömrük rüsumlarından tamamilə azad edildi və bu səbəbdən də biz gözləyirik ki, bu il ərzində Azərbaycanda elektrik doldurma məntəqələrinin sayı təxminən 100-ə qədər ola bilər. Bu isə o deməkdir ki, dövlət həmin işlərin mərhələli şəkildə həyata keçirilməsini məqsəd kimi qarşıya qoyub və bu istiqamətdə sahibkarlara geniş imkanlar yaradılıb. Elmir Məmmədov, Elçin Tağıyev, Ceyhun Vaqifoğlu, ASTV Xəbər.